Deməli, giriş etdikdən sonra hesabın varmı falan olmadığı üçün artıq istifadəçi onlardan istifadə edə bilməyəcək və bu hesabın varmının əvəzinə başqa bir şey, əsas ekranı birbaşa yönləndirmə falan ola bilər. Ona görə öncədən biz belə user flow, həmçinin digər bir adı ilə flowchart olan sxemlərdən istifadə edirik ki, flowchart belə yazılır. Nümunələrdə sizə göstərmişdim belə. Başlayır, adımlayır, hansısa bir mərhələdən keçir, qərar verir. Qərar nəticəsində ya müsbət bir qərar olacaq, ya da ki mənfi bir qərar ola bilər. Bəzi şeylərdə, tətbiqlərdə orta bir qərar da vermək olur. Ancaq o həmin orta qərarlar bizə əsas funksiyalarda təqdim olunmur. Yəni sən əgər hesabla giriş etmək hissəsində hesabın varmı da təsdiq etsən, səni yönləndirəcək digər bir ona uyğun şəkildə bir səhifəyə. Əgər hesabın yoxdursa yönləndirici səni qeydiyyatdan keçirmək səhifəsinə. Ardınca sən əgər oradan uğurlu formada qeydiyyatdan keçsən, səni əsas ekran məsələn yönləndirəcək. Ancaq bunun orta bir qərarı olmağı çətindir. Nə ola bilər uzaqbaşı, ona yaxın hansısa bir Google yaxud da Facebook kimi şeylərlə, linklərlə, giriş sistemlərlə istifadə edib giriş edə bilərsən. Ancaq mənim hesabım yoxdur, ancaq giriş etmək istəyirəm, həm də giriş etmək istəmirəm kimi qarmaqarışıq bir seçim ola bilməz. Yəni, ağlan məntiqə sığmır. Ona görə biz artıq flowchartdə əsasən dəqiq cavablardan istifadə etməli oluruq. Öncədən fikirlərimizi bəlli formada göstəririk burada. Giriş edirsən, əgər girişdən sonra hesabın varmı sualına müsbətdirsə cavabın, xoş gəldin. Əsas ekrana gedirsən, əgər mənfidirsə, yoxdursa hesabın, giriş ekranı, daha doğrusu qeydiyyat hissəsində falan keçirilirsən, buradan belə gedir. Qeydiyyat səhifəsində ad, soyad, e-poçt, şifrə sahələri tələb edir. Qeydiyyat düyməsi, sonra da buradan əgər təsdiq cavabı alsan, yəni məlumatların doğru olsa, qeydiyyatı tamamlanır və əsas ekrana yönləndirilirsən. Yenə öz keyfinə baxmağa davam edirsən, burada profilinə falan baxırsan. Əgər buradan da mənfi cavab alsan, xəta mesajı görürsən və yenidən qayıdırsan təzdən qeydiyyata. Bu kimi sxemlərdən dediyim kimi əsasən biz ümumi struktur qurmaqdan ötürü istifadə edirik. Və bununla yanaşı biz wireframe məntiqindən də istifadə edirdik. Keçən vaxt haqqında danışırdım qısa formada. Wireframe-lərdə əsasən belə cızma qara görüntülər də deyək. Öncədən siz istəsəz bunu sırf şeydə rəqəmsal formada eləməsəz də, hazırlamasaz da olar. Bunun əvəzinə kağız qələm istifadə edib, kağız üzərində də öz eskizlərinizi, mobil tətbiq yaxud da web sayt belə eskizlərinizi qura bilərsiniz. Heç bir fərqi, problemi yoxdur. Hətta düşünürəm ki, kağız üzərində işləmək ideyalar əks etdirmək baxımından daha rahat, həmçinin daha rahat, çevik, sürətli olan bir növdür. Texnikatı deyə bilərəm. İndi bu qısa müddətdə nə edəcəyik? Bir dənə mən travel tətbiq etməsi, yəni səyahətlə bağlı tətbiq etmə düşünürəm. Həmin səyahətlə bağlı tətbiq etmə daxilində nə kimi özəlliklər ola bilər? Deməli, müxtəlif paketlər ola bilər. Çünki bu istəyirəm ki, hər bir şəxsin cibinə uyğun formada tərtib olunmuş bir tətbiq etmə olsun. Bizim ölkədə, bazarda da belə bir tətbiq etmə əslində yoxdur. Deməli, biz indi nə edirik? Biz hazırda ilk öncə başlayırıq düşüncə tufanı etməyə. Ortaya ilk öncə bir problem qoyuruq və həmin problemin əsasında da onun necə bir çözümü ola bilər ona fokuslanırıq. Mən hazırda Figma-da bir dənə layihə yaratmışam. İstəsəz bu bayaq göstərdiyim flowchartları, user flowları adicə Figma daxilində də çəkə bilərsiniz bir qıraqda. Yəni, onsuz da bunun ucu-bucağı görməyən bir şey olduğu üçün, bir canvas olduğu üçün Figma-da. Ona görə bir tərəfdən flowchartı, user flow-u çəkə bilərsiniz, strukturları qura bilərsiniz. Digər bir yandan da öz dizaynınızı tərtib edə bilərsiniz. Bir problem yoxdur. İndi nə edirik? İlk öncə istəyirəm problemi qeyd edeyim və ardınca həll yollarını qeyd edək. T-ya basım. Buradan tekst, yəni yazı alətini seçdim. Burada güncəlləmə gəlib. Keçən dərsimizdə məsələn yuxarıdaydı, indi salıblar aşağı. Belə daha rahat bəzi şəxslər üçün ola bilər. Mənim üçün məsələn rahatdır. Buraya yaxınlaşdıram məsələn. Biraz ölçüsünü böyüdüm.
40 eləyək. Buna yazıq problem. Sevimli pomplarından Poppins istifadə edirəm. Bunu sırf estetik görünsün deyə belə qalınlaşdırıb elədim. Siz eləməsəz də olur. Bunu silirəm indi. T-yə basıram və burada altından paraqraf yaradıram. Bu hissədə artıq öz düşüncələrimi qeyd edə bilərəm. Ölçüsünü də biraz kiçildirəm. 16 eləsək. Normaldır. İndi başlayıram. Deməli, Azərbaycan tətbiq etmə bazarında səyahət və turlarla əlaqəli hansısa bir tətbiq etmə bir proqram mövcud deyil. Yəni, yoldaşımız deyəsən gəlib, qəbul edir. Deməli, Azərbaycan tətbiq etmə bazarında səyahət və turlarla əlaqəli hansısa bir proqram mövcud deyil. Əslində, mövcuddur, sadəcə burada elə belə qeyd edirəm. Elə belə dedikdə, yəni, ümumi bazarı nəzər edirəm, yaxşı səviyyədə istifadə olunan, geniş tanınan proqramlar çox azdır. Tətbiq etmə bazarında səyahət və turlarla əlaqəli hansısa bir proqram ya da hər kəsə uyğun bir proqram mövcud deyil. Bu da səyahət etməyi sevən şəxslər üçün problemdir. Mən bu proqram, bu layihə çərçivəsində əhalinin büdcəsinə uyğun seçimlər edə biləcəyi və estetik, rahat interfeysə sahib ya da bizim dildə arayüzə sahib bir tətbiq etmə tərtib etməyi hazırlamağı. Mən bu layihə çərçivəsində əhalinin büdcəsinə uyğun seçimlər edə biləcəyi və estetik, rahat arayüzə sahib bir tətbiq etmə hazırlamağı məqsəd qoydum. Ya da özümə məqsəd seçdim. Özümə məqsəd seçdim. Problemi qısa formada belə yazdım. Bunları indi seçib aşağı kopyalayıram. Ya da istəsəz siz sağda kopyala bilərsiniz, problem yoxdur. Lap olsun sağda bu. Sizə öncədən dediyim kimi, sırf kimisə fikrindən oturub durmayın. Öz fikirlərinizi də ortaya qoymağa, öz tərzinizi ortaya qoymağa çalışın. Ona görə mən əsasən yaradıcı işləri sizin öz öhdənizə verirəm ki, siz başdan sona tərtib eləyəsiniz. Və ardınca ortaya əsas özünüz tərəfindən tərtib olmuş, işləmiş işlər ortaya çıxsın. Burada da necə ki, indi tövsiyə edirəm ki, sırf mənim elədiyim kimi, alt-alta düzməyin. Onun əvəzində siz solda, sağda falan da yerləşdirə bilərsiniz. Sadəcə əsas özünüzə rahat olsun, o bəsdir. Və həll yolu ya da çözüm yazın. Azərbaycan tərbiyə etmə bazarında falan filan problem hissəsində qeyd etmişdik. Çözüm hissəsində isə mən dedim kimi, bu yaradılan tətbiq etmənin, tərtib olunan proqramın hər kəsin büdcəsinə uyğun formada bir tətbiq etmə olmağını istəyirəm. Buna görə müxtəlif paketlər təqdim oluna bilər. Turlar falan, həm özəl turlar ola bilər, yəni bəzi şirkətlər tərəfindən təşkil olunan, yüksək büdcəyə sahib şəxslərin ancaq istifadə edə biləcəyi turlar falan, ya da səyahət paketləri, hansı biletlər falan ola bilər. Ya da ki, məsələn, bir qrup şəxs tərəfindən, bir qrup şəxsin birləşərək ortaya çıxardığı paketlər ola bilər.
Məsələn, dostlar tərəfindən ola bilər. Həmçinin proqramımızda yenə sosial şəbəkə məntiqi ola bilər. Deməli, tətbiq etmə daxilində biz istifadəçilərə öz büdcələrinə uyğun seçim edə biləcəkləri tur və ya bilet paketləri təqdim edə bilərik. Paketləri alternat formada qiymətləri yazıram burada. Qiymətləri təqdim edə bilərik. Tətbiq etmə daxilində sosial şəbəkə məntiqi tətbiq oluna bilər. Oluna bilər. Harasa deyəsən. Baxın bir dənə. Mən belə şeylərdə biraz titizəm. Harasa getdi, harayasa. Obasına güvənmirəm dediyim kimi, ona görə başqa şeylər axtarıram. Harası getmişəm? Harasa. Elə olduqda xəbər saytlarına baxıram, görüm hansını da düzgün yazıblar. Harasa onda qalsın. Harasa getmək, səyahət etmək istəyən şəxslər fərdi yaxud qrup şəklində bir araya gələrək maddi olaraq köməklik göstərərək səyahətlərini həyata keçirə bilərlər. Sosial şəbəkə məntiqi tətbiq oluna bilər. Hansısa səyahət etməyi istəyən şəxslər fərdi yaxud qrup şəklində bir araya gələrək maddi olaraq köməklik göstərərək səyahətlərini həyata keçirə bilərlər. Deməli, bu dərsimiz müddətində mən əsasən başlanğıcı sizə göstərəcəm və önümüzdəki dərs müddətlərində sizə ümumi dizayn necə tərtib olunur, onu göstərəcəm. Məsələn, indi hazırda göstərdiyim nə işinizə yarayacaq? İlk öncə problemi qoyuruq. Bu, mütləq və mütləq olmağa gərək şeylərdən biridir. Dizayn tərtib edəkən, daha doğrusu UI-UX dizaynda lazım olan şeylərdən biridir. İlk öncə problem düşünürsən, nə kimi bir problem var və həmin problemi mən öz düşündüyüm ideyayla necə birləşdirə bilərəm, ahəng hala gətirə bilərəm. Həmin düşündüyüm ideya tətbiq etməyə yaxud da web sayt vasitəsilə mən bu problemi necə bir çözüm təqdim edə bilərəm. Bu, həmçin mühəndislikdə də əsas qaydalardan biridir ki, sən ortada bir problem varsa, ona çözüm tapmalısan, yaxud da problem yoxdursa, özün bir problem yaratmalısan ki, daha sonra yenə həmin problemə uyğun bir çözüm, yəni həll yolu tapıb təqdim edə biləsən. Və hansısa bir ya innovasiya ola bilər, yenilik ola bilər, yaxud da bir inkişaf etdirmə, tərtibat ola bilər ki, qarşı tərəfə təqdim edilsən. Bu müştəri ya da başçı, idarəçi falan ola bilər. Ya da özün ola bilərsən ki, ətrafında nəsə bir problem var, deyək ki, kran axıdır, həmin kranı dərhal çözmək çalışsın. Və bizim bu UI-UX dizayn maceramızda da əsas fokuslanacağımız şey ilk öncə, dediyim kimi, problem və onun çözümüdür. Burada nə problem qoyduq? Azərbaycan tətbiq etmə bazarında səyahət və turlarla əlaqəli hər kəsə uyğun bir proqram mövcud deyil. Bu da səyahət etməyi sevən şəxslər üçün problemdir. Mən bu layihə çərçivəsində əhalinin büdcəsinə uyğun seçimlər edə biləcəyi və estetik, rahat arayüzü sahib bir tətbiq etməyə hazırlamağı özümə məqsəd seçdim. Çözüm hissəsində də və bu problemin artıq çözümünü təqdim edirəm qarşı tərəfə. Tətbiq etmə daxilində biz istifadəçilərə öz büdcələrə uyğun seçim edə biləcəkləri tur və ya bilet paketləri qiymətlər təqdim edə bilərik. Tətbiq etmə daxilində sosial şəbəkə məntiqi tətbiq oluna bilər. Harasa səyahət etmək istəyən şəxslər fərdi yaxud qrup şəklində bir araya gələrək, maddi olaraq köməklik göstərərək səyahətlərini həyata keçirə bilərlər.
Və bunun ardınca biz nə edəcəyik? Biz ümumi artıq ya bundan sonra layihəmizə ad yaxud başqa şeylər düşünə bilərik. Ya da əgər öncədən bizim layihə adımız ya da bənzər detallarımız varsa, onları buna uyğunlaşdıra bilərik artıq. Ya da bunları dedim, bayaq dediyim kimi digər öncədən var olan detalları uyğunlaşdıra bilərik ki, bir-birindən çox çaxnaşmasınlar. Məsələn, mən burada nəyi düşünürəm? Tətbiq etmə adında bayaq demişdim, gəzəyən olmağını düşünürdüm. Burada bir dənə təsadüf, Türklərdə gəzəyən planetləri deyilir. Qısa bir məlumatlandırmadan sonra keçirilir. Bunu biraz ölçüsünü böyüdüm. 60 məsələn. Altına da yaza bilərəm ki, səyahət tətbiq etməsi. Ya da travel app. Birinci öz dilimizdə sonra tətbiq etməsi. Travel app. Bunu kiçəyəlim. 30 eləsəm. Pis deyil. Biraz da nazik. Bunlar dediğim kimi sırf estetik, qəşəng görünsün deyə belə sərgilərini sıralayıram. Normalde siz tez bazar iş görsə, ki mən tez bazar iş görəndə çox vaxt heç belə işləmirəm, sərgilər olmur. O zaman istədiyiniz yerdə yerləşdirə bilərsiniz. Əsas odur ki, dedim ki, rahat formada öz gördüyünüz işi anlayasınız. Gəzəyən səyahət tətbiq etməsi, Travel App, bunu qeyd etdik. Problem çözümü burada təqdim etdik. Ardınca istəsəz bu gəzəyən haqqında ətraflı məlumatda yerləşə bilərsiniz. Məsələn, adı haqqında məlumat verə bilərsiniz, yaxud da adı ilə nə əlaqəli ola bilər, adını hardan tapmışsınız, hardan düşünmüşsünüz, nə ilham olub sizə, o kimi şeyləri burada haqqında hissəsində bildirə bilərsiniz. Belə paraqraf yaradıb, bunun da haqqında eləyib məsələn. Buradan ardınca başlaya bilərsiniz. Gəzəyən bir səyahət tətbiq etməsidir. Və s. Ancaq o zaman bunu nə edə bilərsiniz? Məsələn, burada hazırda biz problem çözüm hissəsini qeyd etmişik. Problem çözümü əgər haqqında hissəsini qeyd edirsinizsə, o zaman haqqındanın altında iyerarxik formada göstərə bilərsiniz. Necə? Məsələn, hazır haqqında hissəsini mən yaratdım. Bu niyə sildim? Çünki düz gəzəyəni bildirə bilərəm. Bir səyahət tətbiq etməsi olduğunu bildirə bilərəm. Ancaq mən problem hissəsində və çözüm hissəsində də onsuz da dəfələrcə bu işin, bu layihənin bir səyahət tətbiq etməsi olduğunu təqdim etmişəm. Qarşı tərəfə bildirmişəm. Ona görə daha çox da təkrarçılıq falan, həm də artıq yer tutmasın deyə həmin hissəni sildim. Haqqındanı biraz büyüdə bilərik. Bunu məsələn 35 eləyək. Biraz aşağı indirək. Və bunları da artıq iyerarxiya qanunlarına əsasən biraz daha kiçik edə bilərik. Düşünün ki, bu ayrı bir şey olacaq siz təqdim edərkən. Burada təqdimat hissəsində website və tətbiq etmə ilə bağlı təqdimatı sizdən tələb edəcəm. Onu da əlavə edəcəm ki, tapşırıq. Burada məsələn, rectangle yaradıq bunun arxasında. Arxaya göndərdim. Bütün deyilik. Müəllim, 10 dəqiqə dərs bitir, dərsdən çıxsam olar. Olar. Tələsirsənsə çıxa bilərsin. Bəli, sağ olun.
Yəni, ümumi görünüş baxımından belə elədim. Bu sadəcə dediyim kimi estetik bir şeydir. Yanına istəsək hansısa bir loqonu da yerləşdirə bilərik ki, biraz özünə məxsus bir loqosu varmış kimi görünsün. Siz artıq brend kimliyini hazırlayarkən, tapşırığı yerinə yetirərkən başdan sona loqonu da falan o kimi şeylər tərtib elədiyinizdən ötürü burada təqdimat zamanı yerləşdirə biləcəksiniz. Buna məsələn travel deyək. Mən təyyarə məsələn qoyaq. Bu da olsun bizim loqumuz. Belə gözəl görəcək loqomuz da oldu. Bu dərsdə artıq sizə göstərdim nə oldu. Burada siz öz tətbiq etmənizi hazırlayarkən nələrə diqqət yetirməli olacaqsınız? İlk öncə haqqında düşünəcəksiniz. Dediyim kimi beyin fırtınası Türklər deyirlər. Bizdə o qədər istifadə olunmur. Düşüncə tufanı edə bilərsiniz. Ardınca həmin düşüncə tufanı zaman nələr düşünmək sizin üçün yararlı olacaq? Haqqında düşünəcəksiniz ki, mən necə bir şey hazırlamaq fikrim var? Nə tərtib etmək istəyirəm? Və ilk başlarda düşünə bilərsiniz ki, ətrafda nə kimi bir problem var? Ya da mən nəyə ehtiyac duyuram? Ya da mənim ətrafımda yaşayan yaxınlarım ola bilər, dostlarım ola bilər. Ümumi xalqın nə kimi bir problemi var? Yəni siyasi zad demirəm də əlbəttə. Düz əslində bəzi layihələr yarada bilər ki, siyasətlə də əlaqə ola bilər. Məsələn, demokratik formada istifadə oluna biləcək sosial şəbəkə falan ola bilər. Hər nə qədər mümkün olmasa da o qədər də. Yəni də ondan yan keçsək, belə şeylər hazırlaya bilərsiniz. Məsələn, indi problemi ortaya qoyduq. Problemimiz tətbiq etmə, yəni bazarda olsa da, bizim bazarımızda səyahətlə, turla bağlı tətbiq etmə olsa da azsayda, yəni də onlar bizim ehtiyacımızı ödəyə bilmir. Daha doğrusu, ümumi əksəriyyətin ehtiyacını ödəyə bilmir ki, biz uyğun büdcə ilə, məsələn, tanımadığımız şəxslər ola bilər ən azından, onlarla bir yerdə yığışıb, pul toplayıb falan hər hansı bir tərəfə istiqamətə səyahət edə bilərik, şəhərə falan gedə bilərik, yaxud da ölkədən ölkəyə gəzə bilərik, turlar falan təşkil edə bilərik. O problemin Müəllim, qarşısında onun biz qısa bir proqram var. Sadəcə bağışlayın, sözü kəsdim. buyur. Adı gəzdi. Sadəcə hələm çox böyüməyib. Proqram da var yəni Google Play Store-da. Bir dənə zəngdən baxın, siz deyiniz oxşardır. Google Bildim Play mən. Store-da. Xəbərim var, Xəbər olsun. görmüşəm. Bunların səhifəsində bir dənə maşın var, o xoşuma gəlmir. Dizaynı qəşəng yoxlar, maraqlıdır. Burada ancaq hökmən şey tətbiq etməyi göstərir, endirmək lazımdır. İndi nümunə kimi göstərə bilmədim. Baxın görüm Behance-də var. Sizə əslində gəzi göstərmişdim mən öncədən. Baxın görüm handaydı. Mirim.com-dan deyə göstərmişdim. Behance nə idi? Biz göz yazaq. Bu sosial şəbəkədir. Neyse. Gezə baxmışdım düzdür, ancaq mən dediyim formada təkmilləşmiş değildi. Sadəcə nə idi? İnsanlar harasa gedərkən önceden yazırdılar, bildiriş göndərdilər ki, falan tərəfə mən yola çıxmaq istəyirəm. Bir var yolçu kimi qeydiyyatdan keçirsən, hələ paylaşımlar edirsən, bir də sürücü formasında paylaşımlar eləmək mümkündür. Ancaq, məsələn, biz dediyimiz problemlər həll edə biləcək tur paketləri ola bilər, qiymət baxımından münasiblik falan ola bilər. O qədər də görə bilmədim onda. Burada haradaydı? UX, UI design, brand kimliyi. Bunlardan birindəydi. Ha, de burada göstermiştim. Yekun dizayn ve tertibatta. Burada məqalələrdə həmişə yaddan çıxarmayın, təzədən təkrar-təkrar oxuyun hökmən, yadınıza salın. Bu dərs müddəti, yəni kurs qurtardıqdan sonra da boş dayanmayın. Özüm də boş dayanmayacağım. Burada davamlı olaraq məqalələr özüm tərtib edib, həmçinin video dərslər paylaşacağım ki, siz və digər yoldaşlar yenə də istifadə edə bilsinlər.
Ay, figməyə qayıdaq. Demə, burada neynədik? Problemi qoyduq ortaya. Tətbiq etmədi. Bazarımızda hər nə qədər az sayda olsa da, o qədər də bizim əmimizdə tuta biləcək şeylər yoxdur. Təkmilləşmiş şeylər yoxdur həmçinin. Və burada da problem daxilində biz rastlaşırıq. Səyahət etməyi sevən şəxslər uyğun büdcəyə sahib olmadıqları üçün, yəni bahalı qiymətləri ödəyə biləcək olmadıqları üçün, ona görə buna bir çözüm tapmaq lazımdır və tətbiq daxilində də istifadəçiləri öz büdcələrinə uyğun seçim edə biləcəkləri tur və ya bilet paketləri qiymətləri təqdim edirik. Sonra da sosial şəbəkə məntiqi tətbiq edirik ki, digər şəxslərlə bir yerdə toplaşıb harasa səyahət edə bilsinlər. Və bundan sonra biz nə edəcəyik? Biz önümüzdəki dərslərdə bu proyekti niyə yaradırıq və s. ətraflı, bir qədər ətraflı, həmçinin hədəfini, nə kimi bir qol, yəni hədəfi mövcud, onu haqqında danışacağıq, onu təqdimata uyğun şəkildə tərtib eləyəcəyik. Sonra biz öncədən planlaşdıracağıq ki, bu prosesin hansı hissələr, məsələn, bir var, öncədən strategiyanı qurursan, ardınca başlayırsan dizayn tərtibatına birbaşa, yaxud da ondan savayı biz research, araşdırma ilə bilirik. Araşdırma daxilində nələr olur? Biz ətrafımıza, yaxud da sosial şəbəkədəki hər hansı bir şəxsdən sual veririk ki, belə bir ideyan var, bu layihə daxilində sən nəyi görmək istəyərsən? Yaxud da sənin hansı qarşılaşdığın problemlər var ki, həmin problemin çözümünü görmək istəyərsən? O kimi şeyləri araşdırıb, sorğu-sual edib özümüz yekunda keçiriləcək UI, yəni User Interface, istifadəçi interfeysi dizaynına, həmçinin ondan savayı bir yerdə UX dizaynında, istifadəçi təcrübəsi dizaynında tərtib edəcəyik. Sonra başlayacaq biz insanları qruplara bölməyə. Məsələn, hansı yaş aralığındakı şəxslər bu tətbiqlərə istifadə etməyə yönəlirlər, onlar üçün maraqlıdır, istifadə edirlər və s. Onun üçün də ayrıca analizlər eləyəcəyik, araşdırmalar aparacağıq. Sorğu-suallar da lazım gəlsə eləyəcəyik. Həmçinin hansı cinsiyyətə məxsus şəxslər bu kimi proqramlardan istifadə edirlər? Ondan sonra həmin şəxslərin əsas kütləsi hansı vəzifələrdə çalışır? Məsələn, bu tip şeyləri tələbələr mi əsasən istifadə edir, yoxsa hardasa işləyən şəxslər, biznesmenlər, yaxud da işindən qovulmuş şəxslər, ya da ki, heç ümumiyyətcə işləməyən şəxslər ola bilər ki, onları nəzərə alacağıq. Hara əsasən səyahət etməyi sevirlər, onları qeyd edəcəyik. İldə məsələn, adətən neçə dəfə xaricə yaxud da ölkə daxili olaraq səyahət edirlər, onları öyrənəcəyik. Yaxud da ayrıca bir seçim qoya bilərik ki, xaricə heç səyahət edibmi, yaxud da ölkə daxili hansı şəhərlərə səyahət edib, onları daxil etsin kimi seçimlər əldə eləyəcəyik. Hansı vaxtlarda səyahət edir, haralarsa gəzməyə çıxır, bu şəhər daxilində mi olur, yaxud da şəhərdən kənara mı əsasən gəzmək istədikdə çıxır. O kimi şeylərdə yenə soruşacağıq. Yəni, bu artıq uzun bir şeydir. Məsələn, bundan sonra UI/UX dizaynda user persona var ki, bayaq dediyim kimi biz bir kütləni yaxud da bir şəxsi əsas götürəcəyik, həmin şəxsin ümumi keyfiyyətlərini baxacağıq. Məsələn, buradan baxaq. User persona. Bu nümunəni açdım indi. Deyək ki, xəyali bir şəxs burada yaratmış ya da hazır bir var olan həqiqətində bir şəxs ola bilər ki, onu biz öz müsahibimiz olaraq təsəvvür edə bilərik. Həmin müsahibimizin haqqında məlumatı buradan yerləşdirə bilərik. Məsələn, burada Evet Rommel adında xəyali bir şəxs haqqında danışır. User persona olaraq burada istifadə edib və onun kimliyini, peşəsini burada altda qeyd edib. Sonra sağ tərəfdə də onun haqqında bir sıra məlumatlar var. About hissəsinin haqqında hissəsində, məsələn, bioloji üzrə təhsil aldığını, She is highly involved in the sustainability group's usage of cannabis and təbiətdən gələn bir çox təbii hədiyyələrindən falan, yəni maraqlı olduğunu, əlaqəli olduğunu burada qeyd edib. Əslində təbiətlə əlaqəli şəxsdir, biolog deyə bilərik.
Age, yaşı burada qeyd edir 26, occupation, peşəsini, PhD student, fəlsəfə doktoru tələbəsi, doktorantura tələbəsi, income, illik gəlirini burada qeyd edib, status, tək, yalnız yaxud da evlilmə olduğunu burada, subay yaxud evlilmə olduğunu qeyd edir, location qeyd edir, hədəflər, wants to feel relaxed and get a good sleep after the busy day. Məsələn, bu artıq güman ki, hansısa bir necə deyərlər, yuxu proqramı tətbiq etməsinə əgər bir şey ola bilər. Hazırda örnək yoxdur, üzərinə yazılmayıb. Onunla əgər bir şey ola bilər. Would love to expand positive voice about benefits of the nature, wants to easily access benefits without thinking too much about it, personality. Burada artıq bizə levellərlə göstərir ki, hansı tərəfə yönümlüdür. Məsələn, extrovert, yəni çölə dönük söhbət eləyib qaynaşan bir şəxsi, introvert deyir. Sensing yanına çıxdı, nə idi? Thinking, feeling, əsasən hisslərinə önəm verir. Judging, perceiving, əsasən yargılayan düşlər deyirlər, tənqid edən şəxsdir. O kimi şeylər var, xasiyyətlər var. Feeling, stressed, əsasən hiss etdiyi güman ki, duyğular burada qeyd ediblər. Yəni, ümumi bir şəxs haqqında məlumat əldə edirik, onu sıralayırıq. Yaxud bir şəxs əvəzini dediyim kimi bir kütləni biz özümüz təyin edə bilərik bu şəkildə. Birdən çox belə təqdim edə bilərik. Məsələn, biz neyə bilərik? Bir şəxsin şəklini ya da əl şəkli istifadə eləmək istəmirsə, hansısa onun əvəzinə avatar falan qeyd edə bilərik, yerləşdirə bilərik. Avatar icon. Avatar buna deyirəm. Ümumi görüntülər, şəkillər falan yerləşdirə bilərik əvəz eləsin deyə. Ardınca alt hissəsindən belə filmələri tez göstərim. Birazdan yekunlaşdıraq. Deməli, dairə çəkdim. Bu deyək ki, adamın şəkli burada yerləşəcək. Altından yazırıq. Məsələn, Şah Məmməd. Şahov. Uydurma bir ad qoyduq. Artıq məlumdur orası. Sonra bunu məsələn, age elə bilərik, yaxud da yaş elə bilərik. Yaş, deyək ki, 25. Bizə nə idi? Evlilik idi, nə idi? Həmdən çıxdı artıq. Əsb belə, evlilik, subay ya da ailə vəziyyəti. Peşə ola bilər altından. Məsələn, magistr deyək. Magistr tələbəsi. Sonra ünvan. Lazım olsa qeyd edə bilərik ünvanı. Məsələn, Gəncə şəhər. Burada belə qeyd edək. Bunu sadəcə dediyim kimi örnək kimi göstərirəm. Gələn dərsdə artıq ətraflı məlumat verəcəm. Bir hissəsini hazır elədik deyək ki, Şah Məmməd Şahov haqqında qısaca məlumatı verdik. Ardınca biz bundan savayı bu şəxs haqqında ümumi bir dənə məlumat tərtib etməli olacaq. Deyək, onu da burada, bura çox əlaqəsi oldu ya da aşağıdan yerləşdirək. Haqqında hissəsi. Symbol. Və altından da başlayırıq. Məsələn, Şah Məmməd bir magistr tələbəsidir. Filan universitetdə təhsil alır. Sevdiyi, maraq göstərdiyi işlərə filan filan şeylər daxildir. Burada uzun uzadı artıq məlumat verir. Çox da uzun yox. Arası neçə paraqraf ola bilər? 4-5 paraqraf uzağı
məlumat verməyimiz haqqında yetərli ola bilər. Ardınca digər şeyləri, məsələn, burada qeyd edə bilərik hədəfi. İngiliscə goal olaraq keçir. Qeyd edə bilərik. Məsələn, hədəf goal hissəsində büdcəsinə uyğun, büdcəyə uyğun səyahət etmək istəyir. Yenə iyerarxiyanı tətbiq elədik burada. Və sonra bunu kopyalayıb aşağı gətirə bilərik. Məsələn, altdakını tərpətdim biraz. Və burada da dəyişə bilərik. Bunlardan savayı məsələn, maraqları ola bilər. Sonra şəxsi keyfiyyətlər ola bilər. Şəxsiyyət. Belə. Ardınca da məsələn hansı tətbiq ya da ki cihazlardan, platformalardan istifadə edir, onlar haqqında da yerləşdirə bilərik, məlumat qoya bilərik. İşlətdiyi cihazlar. Burada da ya diaqram falan qoya bilərik, həmin diaqrama əsasən məsələn, nə qədər hansı parçada hansı cihazdan istifadə edir, o kimi şeyləri dairə daxilində də yerləşdirə bilərik. Ki, vizual formada biz anlayaq. Yəni də onun əvəzində belə elədiyim kimi nöqtələrlə də biz öz burada lazım olan məlumatlarımızı təqdim edə bilərik. Ona da bir problem yoxdur. Görürsünüz, belə davam etdikcə əslində uzanır. Gələcək dərslərimizdə artıq sizə digər hissələr haqqında danışacağam. Məsələn, dedim bu user person haqqında danışacağam. Onunla yanaşı empathy map məntiqi var ki, görün burada göstərim nümunə kimi. Empathy map. Bu düzdür, biraz limitli məlumat sahibdir, amma bu qədər də bəhs eləyir. Deməli, says, nə haqqında danışdığını burada qeyd edir. Deyir ki, I don't have time to waste on long calls or to seek out buried information. And if, zəng eləmək falan, uzun zənglərlə vaxt xərcləmək istəmirəm, vaxtım yoxdur. I don't have time for this, there is not enough info on the website. Website-də məlumat, yetəncə məlumat olmur, bunun üçün vaxtım yoxdur. Sonra burada hiss etdiyini, necə hissiyatı var, onu artıq qeyd edirik. Frustrated, yes, are being ignored. Mənim, məsələn, ehtiyaclarım ignore olunur, yəni geri çevrilir, qəbul olunmur. And I can't get any answers on the site. Saytda məlumat əldə etmədiyi üçün biraz qəzəblənir deyək. Unsure because this info on the site it's unclear. It's unclear olar yəqin ki. Burada da əmin olmadığını qeyd edə bilər artıq, necə hiss etdiyi hissəsində. Yəni, həmin web sayt daxilində məlumat, uyğun məlumatı əldə etmədiyi üçün qeyri dəqiq olduğunu burada qeyd ediblər. Does nə etdiyini burada artıq bizə göstəriblər. Uses the chat function to self-serve, ignores marketing emails, avoids calling anyone on the phone. Burada görünür ki, bizim məsələn şəxsimizin haqqında məlumatlardan o nəticə gəldik ki, telefonla danışmağı biraz vaxt ikisi kimi görür. Həmçinin şeylərinə, emaillərinə girib baxmır, reklam emaillərinə. Chat function to serve
Və telefon zənginə istifadə etmədiyi üçün ona görə əsasən chatdan, yəni mesajlaşmadan öz istəklərini bildirmək üçün istifadə edir. Biraz deyəsən introvert şəxs kimi düşünə bilərik bunu. Eləcə də bununla yanaşı başqa bir çox bizə lazım məlumatları bu tip sxemlər daxilində əldə edə bilərik. Məsələn, bununla yanaşı biz düşünür hissəsini əlavə edə bilərik. Necə ki burada, yox, burada var elə thinks, düşünür var. Bunun əvəzinə biz hearing eşitdiyini məsələn deyə bilərik. Məsələn, deyək ki, dostlarından nə isə eşidibmiş kimi şeyləri artıq göndərəcəm şəkli. Deməli, dostlarının nə isə hansısa bir məlumatı eşidibsə, həmin məlumat əsasında maraqlı fikirlərini bizimlə bölüşə bilər. Ondan da hansısa bir analiz çıxara bilər, ortaya qoya bilər. Burada da artıq yenə psixoloji işin içinə girir. Psixoloji olaraq biz qarşı tərəfi analiz etməliyik, onun qərarlarını artıq qəbul etməliyik, üzərindən nə kimi qərarlar verə bilərik, düzəlişlər edə bilərik. O tip şeyləri özümüz düşünməliyik, qərarlaşdırmalıyıq. Həmçinin burada bu hissədə, bu diaqram daxilində biz pains, ingiliscə belə yazılır, pains, yəni ağrılar keçir. Bunu problems olaraq da əvəz edə bilərik. Problemlərini qeyd edə bilərik. Pains, empathy map deyək. Aha, bu örnəkdə deyək ki, var. Empathy mapping, think and feel, dreams, ambitions, see, environment, media, say and do, pain, fears, frustrations, challenges, wants and... burada no pain, no gain kimi bir şey var artıq. Sol tərəfdə məsələn, bayaq dediyim kimi pain, yəni ağrı, həmçin problemi görürük və ardınca həm qarşı tərəfin, həmin şəxsin istəklərini burada nəzə alırıq, qeyd edirik. Həm də ki, özümüz də son yekun analizimiz nəticəsində burada lazımı şeyləri qeyd edirik. Oyun artıq dedim ki, uzun müddətli bir şeydir. Bir neçə gün üzərində ən azından işləməli olduğunuz şey olduğu üçün hökmən gələcək dərslərimiz əsasında özünüz də öyrənib, nəzəri bilikləri öyrənib, ardınca tətbiq edib bunları yekunlaşdıracaq. Yəni, əla olacaq, heç bir şübhəniz olmasın. Hər birinizə ayrı-ayrıqda dedim kimi öz fikirlərimi lazım olduqda vaxtlar təyin edib köməklik göstərəcəm. Onun heç bir qorxusu yoxdur. Bugünkü dərsimiz artıq burada yekunlaşsın yoldaşlar. Hər hansı bir sualınız, narazıçılığınız falan varsa bildirə bilərsiniz. Hər şeyə görə çox sağ olun, xayal mənim. Sən də sağ ol, var ol. Çox sağ olun, mənim. Sağ olun. Nə idi Yusif? Yəni, mən zəhmət olun, bu Ən yaxşı göndərəcəm Nardım. Bu dərsin video qeydiyyatı var müəllim, yoxsa olmadı? Zəhmət olmasa göndərərsiniz. Çox sağ olun bu arada. Sağ olun.